bir haqla nahaqın fərqi gözlə qulağın arasındakı olan dörd barmaq məsafədir. Bu insanı hər kəs tanımalıdır. Minlərlə insanın qəlbində möhtəşəm taxt qurmuş bu şəxs haqqında saatlərlə danışsaq da, onun ürək çırpıntılarının sevgi və mərhəmət axını ilə uzlaşa bilmərik. Amma onun haqqında danışmaq insanlıq borcudur, mənəvi rahatlıqdır, vətəndaş amalına yüksəlişdir, nümunəvi insan xilqətinin və ecazkar varlıq simvolunun nümayişidir. Rasim müəllimi insanların qəlbində bu sevgi taxt tacına yüksəldən nədir? Ailə mərhəmət hissləri, bütün dərdlərin yanğısı ilə yaşamaq, insanların problemlərini var gücü ilə hayqırmaq, durmadan haqq uğrunda mücadilə etmək. Bəli, bütün bunlar Rasim müəllimin malik olduğu keyfiyyətləri və yaşam tərzini tam əks etdirməsə də, qələmi və söz ehtiyatının yetməzliyini qınamalıyıq. Rasim müəllimin 55 illik yubileyi ərəfəsində onlarla insan onun haqqında danışmaq üçün müraciət etmişdi. Təəssüf ki, o insanların hamısının ürək sözlərinin video çəkilişlərini aparmağa imkan olmadı. Amma hər gün onlarla insan sosial şəbəkələrdə onun ünvanına çox gözəl sözlərini və arzularını bildirir. Bu yüksək etimadı Rasim Məmmədov cavanlığından bəri və Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin birinci vitse-prezidenti, İctimai Nəzarət Koalisiyasının sədri olduğu, Sabitlik və İnkişaf Mərkəzinə rəhbərlik etdiyi bütün dövrlərdə qazanmışdır. Hamıya məlumdur ki, haqsızlığa qarşı mübarizə aparan insanları gözü götürməyən, sevməyən və onlara böhtan atmağa çalışanlar da var. Bu məxluqların həyata keçirmək istədiyi pislikləri hər zaman olduğu kimi havada qalmış olsa da, bu havanın təmizliyinə sərf olunan vaxtımıza da heyfislənməmək mümkündür. Rasim müəllim haqqında xoşa gəlməz bir söz eşitsəniz, şübhələriniz Rasim müəllimə deyil, bu sözləri söyləyən insanın şəxsiyyətinə qarşı olmalıdır. O zaman şəxsiyyət anlayışının belə yaraşmadığı bir məxluqla qarşılaşdığımızı görəcəyik. Çünki şəxsiyyətsiz sözü belə gördüyünüzün və eşitdiyinizin izahını verə bilməyəcək. Həyatın hər bir kəsə vurduğu mənəvi zərbələrdən yan keçə bilməyən Rasim Məmmədov, heç bir kəsin yan keçə bilmədiyi səhvlərdən də uzaq ola bilməyib. Amma bu səhvlərin heç biri onun insanı xilqətinə zərər verə bilməyib. Hər bir kəsə məxsus olmayan səhvlərdən nümunə götürmək bacarığı ilə şəxsiyyətinə böyük ehtiramı daha da artırıb. Yüksək mənəvi keyfiyyətlərə malik insanlar haqda yazıların məhdud olduğu bir dövrdə belə bir nümunəvi şəxs simvolu haqda danışmaq, yazmaq, oxumaq mənəvi aclığımızı doydurur deyə düşündük. Başımıza elə qatdı ki, yaşımız yadımızdan çıxır. Yaralanmışam. Qızınız tez-tez yuxunuza girir, bayaq mənə söylədiniz. Hə, girir. Dərəcədə təsir edir. İnsanı yaşadan inandır. İnam da imandan gəlir. Gərək imanı kamil olasan ki, sənin də inamın güclü olsun. Mən hər kəsə inamlı olmağa çağırıram. Hər kəsə maskaların qiymətini qaldırıblar. İndi gəlin belə bir şey danışaq. Pandemiya dövründə, işlərin məhdudlaşan dövründə Azərbaycan vətəndaşı gündə 3-4 maska dəyişmək üçün 2 manat pul
xərcləməlidir mi? Günə 2 manat maske pulu verməlidir mi? Yaşadığım bütün dövrlərdə, düşdüyüm bütün şəraitdə və mühitdə Azərbaycan xalqına, Azərbaycan dövlətinə, Azərbaycan xalqının öndərinə, bugünkü prezidentimizə sədaqətlə xidmət etməkdən şərəf də qürur duymuşam.